Türkiyə ilə münasibətlərin normallaşdırılması ilə bağlı danışıqları davam etdirməyin vaxtı gəlib çatıb. Bunu Ermənistanın xarici işlər naziri Ararat Mirzoyan Viyana'da Avstriyalı həmkarı ilə birgə keçirdiyi brifinqdə deyib. Hesab edirəm ki, hər iki tərəf yequn və tam normallaşma yolunda olduğunu göstərmək üçün konkret addımlar ata bilər deyə Mirzoyan bildirib. O belə mümkün addımlar sırasında diplomatik münasibətlərin qurulmasını və sərhədlərin ilk növbədə 3-cü ölkə vətəndaşları, eləcə də diplomatik pasportlara malik Ermənistan və Türkiyə vətəndaşları üçün açılmasını qeyd edib. Mirzoyan eyni zamanda hələlik dialoq üçün konkret tarixin olmadığını da vurğulayıb.